Salam, hörmətli Kanal 13 izləyiciləri. Bu günləri biz sizinlə son günlər aktuallaşmış Qarabağ mövzusunu müzakirə edəcəyik. Qarabağ deyildiyi kimi, daim səsləndirildiyi kimi Azərbaycanın bir sayılı problemidir. Azərbaycanda ən əsas mövzudur. Çünki istənilən dövlətin və millətin ən vacibə müqəddəs nöqtəsi, dəyəri, onun toxunulmazlığı, suverenliyi, onun torpaqlarıdır. Azərbaycan hal-hazırda işğal altında yaşayır. Azərbaycan əhalisinin böyük hissəsini sayıla biləcək 1 milyona yaxın əhalisi qaçqın şəraitindədir. Bizim dədə-baba torpaqlarımızdan, yəni bugünkü Ermənistan adlandırılan ərazidən azərbaycanlılar yüz il ərzində sıxışdırılıb çıxarıldı. Bu proses 89-cu ildə yekunlaşdırıldı. Ermənilər 20-ci əsrin sonlarında, 21-ci əsrin əvvəllərində yeni ərazilərimizi işğal etmək vəsvəsini qarşılarına qoyublar və bu istiqamətdə inamla hərəkət edirlər. Təəssüf olsun ki, Azərbaycan iqtidarı 92-93-cü illərdə başlanmış torpaqların azad olunması əməliyyatını davam etdirmədi. Azərbaycan cəmiyyətini sərf eləməyən atəşkəsə imza atdı. Ona qədər çox uğursuz bu Murovdağ əməliyyatı, Daşaltı əməliyyatlarına şahidlik etdi və cəmiyyətin iradəsinin qırılmasına yönəlmiş bu addımlardan sonra Azərbaycan cəmiyyəti uzun müddətdir ki, aşağılanmış şəraitdə natamamlıq kompleksi yaşayaraq bu Qarabağ işğalına dözmək məcburiyyətindədir və Azərbaycan iqtidarı təəssüf olsun ki, bu illər ərzində müvafiq konstitusion vəzifələrini icra etmir, Azərbaycanın ərazi bütövlüyünə, suverenliyinə aid olan, vətəndaşların təhlükəsizliyinə aid olan vəzifə borcunu icra etmir və belə görünür ki, icra etmək fikrində də deyil. Uzun müddət ki, Azərbaycana cəmiyyət olaraq torpaqlarımıza qayıdıcı yox, lazım gələrsə və yaxud başqa epitetlərlə torpağın işğalda qalmasına şərait yaradılır, göz yumulur. Hər il biz dövlət büdcəsindən külli miqdarda vəsaiti orduya yönəldirik, ordunun qurulmasına, ordunun gücləndirilməsinə yönəldirik. Ancaq təəssüf olsun ki, ara-sıra bu sahədə də korrupsiyanın olduğu, geriyə qayıtmaların, təpmələrin, yəni o atqat deyilən bir şeyin hökm sürdüyünü və bu məsələyə cavabdeh olan adamların bu işlərlə əlaqəli olduqları haqqında məlumatlar əldə edirik. Məlumatlara görə bu illər ərzində Azərbaycan ordusunun gəlişməsi üçün, ayağa qalxması üçün, formalaşması üçün 30 milyarda yaxın vəsait xərclənib. Son illərdə biz ancaq Rusiyadan bir neçə il ərzində alınan silahın məbləğinin 5 milyard dollar məbləğində olduğuna şahidlik etdi. Burada da korrupsiya faktları ortaya çıxdı. Rosabaron servisindən Azərbaycanda başnazirin müavini olan Yaqub Eyyubovun əlaqələr haqqında cəmiyyətdə məlumatlar dövr etdi. Təəssüf edirik ki, vətəndaş olaraq bu məsələlər Azərbaycan torpaqlarının azad edilməsinə gətirib çıxarmayıb. Bu günlərdə Azərbaycan ərazilərinin mütləq əksər hissəsi, yəni işğal olmuş ərazilərin demək olar ki, hamısı 26 ildir ki, işğal altındadır və bu işğal davam edir. Azərbaycan iqtidarı da bu məsələ haqqında bir qətiyyətli addım atmaq niyyətini ortaya qoymur. 16-cı ilin aprel hadisələri göstərdi ki, Azərbaycan iqtidarının həm ölkədəki vəziyyət səbəbindən, həm beynəlxalq imici səbəbindən, həm özünün dayanıqsız halı ilə dövlət strukturlarında Rusiyanın birbaşa agenturasının geniş şəbəkəyə malik olması səbəbindən biz həmin əməliyyatlarda zorən geri addım atmağa, əməliyyatı dayandırmağa və qeyrətli evladlarımızın bu səbəbdən həlak olmasına gətirib çıxaran qərarlar qəbul etdi. Öz-özlüyündə pis əməliyyat deyildi o əməliyyat və həmin əməliyyatın gedişatı göstərdi ki, bizim hakimiyyət iradəli olarsa, bizim hakimiyyət qətiyyətli olarsa, asılıq olmasa xarici dövlətlərdən, qısa müddət ərzində torpaqları azad etmək üçün əskərimiz, ordumuz, zabitlərimiz mövcuddur. Əslində, Azərbaycan zabitlərinin və əskərlərinin mütləq əksəriyyəti bu torpaqların azad olunması
eşqi ilə alovlanır və torpaqların azad olunması Azərbaycan əsgərinin gücü daxildədir. Təəssüf olsun ki, Azərbaycan iqtidarı psixoloji baxımdan bu məsələyə hazır deyil. Azərbaycan iqtidarı daha çox kürsüsünü qorumaq, qazandığı pulları artırmaq, asılı olduğu xarici qüvvələri razı salmaq kimi bir durumdadır, bir düşüncədədir. Son dövrlər Qarabağ mövzusuna müraciət eləməyimizin səbəbi Rusiya Xarici İşlər Nazirinin Lavrovun verdiyi bəyanatdır. Yəni, Dağlıq Qarabağ xalqı ifadəsinə yönəli onun mövqeyidir. Və Rusiya Müdafiə Naziri Sergey Şoygunun Ermənistandan verdiyi bəyanatdır. Açıq sürətdə Rusiya rəsmiləri nümayiş etdirirlər ki, bu işğal faktının arxasında Ermənistana dəstək verən əsas qüvvə Rusiya iqtidarıdır, rəsmi Kremldir. Biz bu situasiyanı dəyişmək üçün nələr etməliyik, mən bu məsələlərlə bağlı fikirlərimi sizinlə bölüşmək istəyirəm. Hamı bilməlidir ki, Azərbaycanda torpaq işğalı məsələsi bütöv cəmiyyətimizin son dərəcə vacib məsələsidir, birinci dərəcəli məsələsidir. Biz xalq olaraq, millət olaraq bu işğalla heç vaxt barışmayacaq, ayrı-ayrı fərdlər barışsa da, müxtəlif patifis hərəkətlər baş qaldırsa da, erməni jurnalistlərini Bakıya gətirib, Bakıdan siması olmayan şəxslərin Ermənistana qonaq aparılması aksiyalarının olmasına baxmayaraq, Azərbaycan xalqı küllü halda Qarabağ işğalı ilə heç vaxt barışmayacaq, torpaq namusu, namusu düşmənə vermək olmaz. Əksinə, bu məsələdə geri qayıtma baş verməlidir. Biz öz hüquqlarımızı, ərazilərimizi, suverenliyimizi bərpa etməliyik. Biz ermənilərə qarşı, Dağlıq Qarabağda yaşayan ermənilərə qarşı heç bir düşmənçi siyasət yürütmürük, heç bir təbliğat aparmırıq. Ancaq Azərbaycan qanunlarına tabi olmayan, istənilən etnik mənşəli, dini mənşəli insanımız, vətəndaşımız həbs alınmalıdır, onlara qarşı antiterror əməliyyat aparı həyata keçirilməlidir. Tabi olanlar boş buraxılmalıdır, tabi olmayanlar yeri gəlsə öldürülməlidir və yaxud da ki, həbsə götürülməlidirlər. Bu baxımdan Azərbaycan iqtidarı öz davranış tərzini dəyişməlidir. Azərbaycan xalqına vaxt deməlidir, nə vaxta qədər bu hökumət torpaqları azad etmək limiti qoymalıdır, niyyətini ifadə etməlidir. Biz dünyadakı proseslərdən yararlanıb, dünyadakı gedişatdan, hadisələrin gedişatından ibrət götürüb, öz məsələmizə, Dağlıq Qarabağ probleminə münasibətimizi dəyişməliyik. Mənim fikrimcə, Azərbaycan BMT-nin çərçivəsinə qaytarmalıdır işğal məsələsini hüquqi müstəvidə. Minsk qrupu həmsədirləri Azərbaycanda torpaq azad olunması məsələsində rol ola bilməzlər. Bundan imtina edilməlidir. Çünki Minsk qrupunun həmsədirlərinin üçü də Ermənistanla müttəfiq dövlətlərdir. Bilirsiniz ki, Rusiya Ermənistanın hərbi müttəfiqidir, hərbi siyasi müttəfiqidir. Fransa dünyada ermənilərin ən çox böyük təsirə malik olan diasporası yerləşən böyük nəhəng Avropa Birliyi dövlətidir ki, Avropa Birliyinin qərarının təsir gücündədir. Ən azı Charles Aznavurun, erməni milli qəhrəmanı Charles Aznavurun vəfatı zamanı biz Macronun canfəşanlığına şahidlik etdik. Həmin törəni Yelisey sarayının həyətində həyata keçirdilər. Sonra Macron başsağlığına görə öz siyasi elitası ilə İrəvana səfər etdi, ermənilərə başsağlığı verdi. Bu, onların seçimidir, onların hüququdur. Biz buna heç bir söz deyə bilmərik. Ancaq Fransa bu hadisələrdən sonra və bu vaxta qədər tutduğu mövqeyə görə, yəni erməni soyqırımını haqqında qəbul elədiyi parlamentdəki qərarına görə belə, həmin məsələdə Minsk həmsədirləri sırasında yer almaq üçün mənəvi haqqını itirib. Amerika Birləşmiş Ştatlarında siz bilirsiniz ki, bu yaxınlarda Konqresində qəbul olunmuş qərar, yəni erməni soyqırımı haqqında qərar, Baku Sakyanın və digər Dağlıq Qarabağ ərazisində qondarma qurumun rəsmi nümayəndələrinin parlament tərəfindən həm Rusiyada, həm Amerika Birləşmiş Ştatlarında qəbul edilməsi, dinlənilməsi Azərbaycanın bir sayılı probleminin məhz bu üç dövlət tərəfindən həllin tapılmasına yenidən baxışını tələb edir. Bizim üçün çox gözəl nümunə var. Hal-hazırda dünyada biz bu faktdan istifadə etməliyik. Uzun müddətdir ki, Kataloniyalılar İspaniya krallığı ərazisində öz hüquqlarını tələb edirlər. Hərçənd ki, erməni xalqı öz
müqəddəratını bir dəfə həll edərək dövlətini yaratmış haldadır. Kataloniyalıların dövlət qurumu yoxdur. Buna baxmayaraq, bütün dünya, xüsusən Avropa Birliyi, İspaniyanın rəsmi qurumlarının arxasındadır. Onlara dəstək verirlər, İspaniyanın ərazi bütövlüyünün qorunması üçün əlindən gələn edirlər. Dünənləri də Kataloniya hökumətinin rəsmi nümayəndəsi məhkəməyə çağırılaraq məhkəmədə dindirilib və İspaniya dövlətinin atributları ilə yanaşı Kataloniya dövlətinə məxsus olan, Kataloniya qurumuna aid olan, siyasi qurumuna aid olan atributların dövlət orqanlarında təmsilçiliyinə görə cinayət məsuliyyətinə cəlb etmək istəyirlər Kataloniyanın hökumət başçısını. Buna baxmayaraq, Kataloniyalılar mübarizələrini davam etdirirlər. Bu mübarizə Ermənistandan fərqli olaraq sivil mübarizədir, qanun müstəvisində aparılan mübarizədir. Kataloniyalılar bir neçə gün əvvəl Fransa-İspaniya sərhədini bağlamağa təşəbbüs göstərmişdilər və mütəmadi olaraq durmadan öz hüquqlarını tələb eləyib, öz müqəddəratlarını təyin etmək üçün mübarizə aparırlar. Ancaq Azərbaycan bu hüququndan istifadə etmək istəmir. Azərbaycan İspaniyadan nümunə götürüb, İspaniyanın dünyaya nümunə göstərib, ərazi bütövlüyünü bərpa etməyə təşəbbüs göstərtmir. Hərçənd ki, bizim Dağlıq Qarabağ separatçılarına, Ermənistan dövlətinə qarşı daha çox mənəvi haqqa malikik ki, ərazi bütövlüyümüzü bərpa eləyək, Azərbaycan qanunlarının Dağlıq Qarabağ ərazisində və ətraf rayonlarda bərqərar olması üçün, bərpa olması üçün antiterror əməliyyatına başlayaq. Ancaq Azərbaycan hökuməti zəif olduğu səbəbindən, xalqın iradəsini əks elətdirmədiyi səbəbindən, başqa dövlətlərin əlində Azərbaycan iqtidarına qarşı xeyli kompromatın olması səbəbindən bu əməliyyatlara başlamayıb, mənim qənaətim belədir ki, başlamayacaqlar. Çünki Azərbaycan iqtidarı ilk növbədə hakimiyyətin qorunmasını tərcih edir, o haqda düşünür. Azərbaycanda hüquqları tapdanmış qaçqın və məcburi köçkün şəraitdə yaşayan vətəndaşlar Azərbaycan iqtidarı üçün prioritet mövzu deyil. Mövzu hakimiyyəti qoruyub saxlamaqdır. Azərbaycan iqtidarının daxili qərarı ilə 2030-cu ilə qədər qaçqınlarımızın məskunlaşdırılması haqqında qərarı var, tikintilərin həyata keçirilməsi proqramı var. Bu, o deməkdir ki, Azərbaycan iqtidarı hələ 30-cu ilə qədər torpaqları azad etmək niyyətində deyil. Mən isə Azərbaycan xalqına tam müraciət edib deyirəm ki, bu dolayısıyla olan məntiqi gedişat onu deyir ki, Azərbaycan iqtidarı bugünkü tərkibdə, bugünkü keyfiyyətdə qalacaqsa, bunlar torpaq azad edən deyillər. Amma Azərbaycan xalqı öz torpaqlarını geri qaytarmalıdır, öz torpaqlarının geri qayıtması uğrunda mübarizə aparmalıdır və biz torpaqların geri qayıtması üçün millət olaraq nələr etməliyik, o məsələlər haqqında mütəmadi fikir mübadiləsi aparmalıyıq. Mənim fikrimcə, Azərbaycan siyasi mühiti, xüsusən müxalifət camiyəsi, Dağlıq Qarabağ məsələsini gündəmdə saxlamalıdır. Azərbaycan iqtidarının, Azərbaycan xalqına söylədiyi bu mövzuda yalanları ifşa etməlidir. Hərbi gücləndirilmə sayəsində xərclənən vəsaitlərin şəffaflığına nail olmalıdır. Biz xalqımıza izah etməyi bacarmalıyıq ki, əgər Dağlıq Qarabağı öz ərazimiz, öz torpağımız hesab ediriksə, nə Madrid prinsipləri, nə onların yeniləşmiş versiyası, nə Kazan prinsipləri və buna bənzər digər prinsiplər Azərbaycan torpaqlarını geri qaytarmayacaq. Bütün bu bizə təqdim olunan layihələrin hamısı Dağlıq Qarabağın Azərbaycandan qoparılmasını nəzərdə tutur. Bu və yaxud digər formada ermənilər çox rahat şəkildə, siz görürsünüz ki, Ermənistan hakimiyyətinin Paşinyan versiyasında daha qırmızı şəkildə, daha həyasız şəkildə hərəkət edirlər və Azərbaycanın bu vəziyyətlə barışmasına məcbur eləməyə çalışırlar və bizi inandırmağa çalışırlar ki, bu torpaqlar həm Dağlıq Qarabağ ərazisi, həm onun ətrafındakı rayonlar ermənilərin məskunlaşma ərazisidir. Biz bu hadisələrdən düzgün nəticə çıxarmalıyıq, biz bundan nəticəmiz o olmalıdır ki, xalq öz hüquqlarını bərpa eləmək üçün mütləq siyasi dəyişmə nail olmalıdır. Əgər bir halda ki, mövcud iqtidar Azərbaycan torpaqlarını azad eləmək niyyətini şuarçılıqdan o tərəfə heç bir əməli addımdan təsdiq etmir, heç bir fəaliyyət göstərmir sahədə, biz xalq olaraq, biz millət olaraq bu haqda düşünməli və Azərbaycan iqtidarını bu torpaqlarının azad olunmasına dəvət etməliyik. Ölkənin daxilində sabitlik yaranmalıdır, ölkənin daxilində
bu mövzu ətrafında konsolidasiya formalaşdırılmalıdır. Azərbaycan iqtidarı nəhayət ki, İlham Əliyevin idarəçiliyi dönəmində parlamentdə bu müzakirələri təşkil etməlidir. Bu müzakirələri Azərbaycan müxalifətinin nümayəndələri dəvət almalıdır, ictimaiyyət nümayəndələri dəvət almalıdır, ziyalılarımız təmsil olunmalıdır prosesdə və formatda. Biz elliklə nümayiş etdirməliyik ki, ölkədəki daxili ixtilaflarla Dağlıq Qarabağ mövzusu bizi üçün eynilik təşkil etmir. Təbii ki, burada ilkin addım iqtidar tərəfindən atılmalıdır, iqtidar bu sahədə hərəkət etməlidir və Azərbaycan cəmiyyətinin mövzu ətrafında toparlamağı bacarmalıdır. Təəssüf olsun ki, bu addımlar olmadığından, bu addımlara şahidlik etmədiyimizdən o qənaətə gəlir ki, Azərbaycan xalqını toparlamamaq istəyi Azərbaycan torpaqlarının ermənilərə təhvil verilməsindən başqa bir anlama gəlmir. Əlavə olaraq, Azərbaycan təcili surətdə qoşulmayanlar hərəkatından çıxmalıdır. Qoşulmayanlar hərəkatına Azərbaycanın qoşulması yanlış addım idi və bu yanlış addımı düzəltmək lazımdır. Azərbaycan Minsk qrupu həmsədriliyindən, ATƏT-in vasitəçiliyindən imtina etməklə, məsələləri BMT çərçivəsinə yüksəltməklə digər ikinci atacağı addım, dediyim kimi, konsolidasiya cəmiyyətin iradəsinin nümayişidir. Üçüncü addımımız bizim hərbi müttəfiqimizin ortaya çıxmasıdır. Biz üçün təbii hərbi müttəfiq var. Həmin hərbi müttəfiq Azərbaycanın təbii müttəfiqi olan bütün sahələrdə Türkiyə Cümhuriyyətidir. Biz qısa müddət ərzindən Türkiyə ilə açıq hərbi əməkdaşlığa getməliyik. İki tərəfli hərbi əməkdaşlıq Rusiya-Ermənistan blokuna qarşı bir güc anlamına gəlməlidir. Əgər işğalçı tərəf Rusiya ilə bu əməkdaşlığa gedirsə, Rusiya ilə bu ittifaqı yaradırsa, Rusiya ilə bu sahədə sazişlər imzalayırsa, Rusiya-Ermənistanın qatıldığı müharibələrdə rəhbərliyi həyata keçirəcək bir statusa malik olursa, Azərbaycan hökumətində vəzifəsi buna qarşılıq, buna alternativ qoymaqdan başqa bir şey deyil. Ona görə də biz qısa müddət ərzində Türkiyə ilə hərbi saziş imzalamalıyıq və Azərbaycanda Türkiyə ilə hərbi sahədə əməkdaşlıq mütəmadi olaraq dərinləşdirilməlidir və mən hesab edirəm ki, Azərbaycan ərazisində Türkiyənin hərbi bazalarının yaradılması qərarı verilməlidir. Əks halda biz heç vaxt Ermənistandan torpaqlarımızı geri ala bilməyəcəyik. Çünki bu məsələ güclə həllini tapıb, Azərbaycan torpaqları güclə qopardılıb Azərbaycandan, güc versiyasını ermənilər görməyənə qədər biz heç vaxt torpaqlarımızı geri qaytara bilməyəcəyik. Və bu halda Türkiyənin Rusiya ilə yaxınlığı da bu işin həyata keçirilməsinə bizə zəmin yaradır. Kifayətdir ki, Azərbaycan iqtidarı bu sahədə, bu istiqamətdə qətiyyətdə addım atmaq gücündə, iradəsində olmuş olsun. Bu iradənin ortaya gəlməsi üçün mənim fikrimcə dördüncü addımımız cəmiyyət olaraq toparlanmamızdır. Cəmiyyət olaraq bu iqtidara Qarabağ mövzusunda öz iradəmizi nümayiş etdirməkdir. Necə ki, hakimiyyət pensiya məsələsində, minimum əmək haqqı məsələsində, cəmiyyətlə təmas məsələsində, cəmiyyətə sayğının nümayişi məsələsində müəyyən güzəştlər etməyə məcbur olub, biz onu Dağlıq Qarabağ məsələsində güzəştə vadar etməliyik. Bunun yolu Azərbaycan cəmiyyətinin iradəsinin ortaya gəlməsidir. Biz Dağlıq Qarabağı geri qaytarmaq istəyiriksə, öz daxili iqtidar müxalifət münasibətlərimizdən Dağlıq Qarabağ məsələsini ayırmağı bacarmalıyıq. Təbii ki, burada məsuliyyət iqtidarın boynuna düşür. İqtidar bu sahədə müvafiq addımlar atmalıdır. Azərbaycan müxalifət nümayəndələrini başqa dövlət nümayəndələrinin qarşısında aşağılamaq əvəzinə Azərbaycanda yeni siyasi reallıqları dərk edərək bu sahədə Dağlıq Qarabağ məsələsi mövzusunda Azərbaycan müxalifəti ilə təmas nöqtələri axtarmalıdır. Digər məsələlərdə təbii ki, bizim bu iqtidarla mübahisəli dartışacağımız məsələlərin sayı çoxdur. Mən isə bilirəm ki, Azərbaycan iqtidarı Azərbaycanı rəhbəri eləmək üçün mənəvi haqqını çoxdan itirib. Bu korrupsiyanın miqyasına görədir, bu çadalanan problemlərin həcminə və miqdarına görədir, miqyasına görədir. Ancaq Dağlıq Qarabağ məsələsi bizdən fasilə tələb etmir. Hökumət səviyyəsində ermənilərlə bu və yaxud digər formada hər hansı bir xalq diplomatiyası adı altında, jurnalist mübadiləsi adı altında bütün əməliyyatlar dayandırılmalıdır. Ermənilərlə təmasa gedən adamlar cinayət məsuliyyətinə cəlb edilməlidirlər. Bu adamlar Azərbaycana xəyanətdə suçlanmalıdırlar. Nə qədər ki, torpaqlarımız azad edilməyib, nə qədər ki, əsirlikdə Azərbaycanlılarımız erməni əlindədir, nə qədər ki, bizim dağıdılmış məscidlərimizin, bizim dağıdılmış şəhərlərimizin, kəndlərimizin, qəbristanlıqlarımızın heyfi ermənilərdən alınmayıb, ermənilərlə heç bir səviyyədə, heç bir simada təmas ola bilməz. Bu bizim düşmənçilik mövqeyimiz deyil, bizim dinimiz də bunu deyir. Bizim əxlaqımız da, tarixi yaddaşımız da, qan yaddaşımız da bizi buna diktə edir. Biz hayfımızı almağı,
biz erməniləri yerində otuzdurmağa qadir olan xalqıq və burada təslimçilik əhval-ruhiyyəsi yaradan, düşmənlə əlaqələrin formalaşmasına, Azərbaycan xalqını təhrik edən və cəmiyyətdə ruh düşkünlüyü yaradan insanlar bu xalqın düşmənlərindən başqa bir şey deyillər. Şəxsən mənim üçün bu belədir və hesab edirəm ki, Azərbaycan xalqının əksəriyyəti üçün də bu belədir. Bu günləri ana-bacımızı öz əsarətində saxlayan, onlara işgəncə verən, onların başına olmazın oyunları açan bir millətin nümayəndələrindən təmas Azərbaycan xalqının milli heysiyyətinə toxunmaqdan başqa bir şey deyil. Ona görə də Azərbaycan xalqından düşmənçilik eləyən adı bizdən, soyadı bizdən, milli mənsubiyyəti bizdən olan bu satqınlara da, milli satqınlara da yerini göstərtmək Azərbaycan cəmiyyətinin iradəsi daxilində olan məsələdir. Buna qarşı qətiyyətli olmaq lazımdır, buna qarşı amansız olmaq lazımdır, necə ki, düşmən bizə qarşı amansızdır. Biz bu amansızlığın hayfını almayana qədər, biz erməninin cavabını verməyənə qədər erməni ilə heç bir təmas ola bilməz. Və hər yerdə biz bu ermənilərin bizə qarşı düşmənçiliyini görürük. Ona görə də bu düşmənçiliyə düşmənçiliklə də cavab vermək lazımdır. Bizim millətimiz yumuşaq, bizim millətimiz həssas və sülh şəraitində yaşamağa istəyi olan millətdir. Çox yüksək mədəniyyətli millətdir. Ancaq onun ayrı-ayrı nümayəndələri, ayrı-ayrı fərdləri nəyə görə? Qarınlarına görə, nəyə görə? Mədələrinə görə, yaxşı yaşamalarına görə, hansı alınacaq qrantın məbləğinə görə bu satqınçılığa gedirlər. Bu satqınçılıqdan başqa bir şey deyil. Kim necə düşünür, düşünsün. Mənim üçün bu satqınçılıqdır və Azərbaycan xalqının normal düşünən tərəfi üçün də bu satqınçılıqdan başqa bir şey kimi qiymətləndirilə bilməz. Mən hesab eləyirəm ki, biz siyasi fəaliyyətimizi, o dördüncü atacağımız addım, xalqı bu məsələ ətrafında toparlamalıyıq, Azərbaycan iqtidarını geri addım atmağa vadar etməli, Azərbaycan iqtidarından konstitusion vəzifələrini icra etməsini tələb etməli, ordu quruculuğunda fəal olmağı tələb etməli, diplomatik səviyyədə hamıya vaxtında və adekvat cavab vermək gücündə olmalıyıq. Bunun üçün xalqın iradəsi ortada olmalıdır. Mən Azərbaycan xalqını Dağlıq Qarabağ məsələsi ətrafında toparlamağa çağırıram. Bu məsələ biz üçün birinci dərəcəli məsələsidir, bu məsələ biz üçün namus məsələsidir, bu məsələ biz üçün bütün problemlərimizdən üstə duran məsələdir. Təbii ki, başqa problemləri də unutmağa cəlb eləmirəm, çağırmıram insanlarımızı. Bütün problemlərimizin mənim fikrimcə bir kökü var, onun da kökü siyasi kökdür. O Azərbaycan iqtidarıdır. Bu problemin həlli yolda Azərbaycanda normal sivil qanun çərçivəsində aparılan siyasi mübarizədən keçir. Azərbaycan iqtidarı torpağın ayağının altında qaçdığını duyduqca Dağlıq Qarabağ məsələsində də o cümlədən fəal olacaq və millətin iradəsinə hesablaşma zorunu nümayiş etdirəcək. Biz sadaladığım bu dörd addım atarıqsa və başqa addımlar da ola bilər təbii ki, mənim diqqətimdən kənarda qalan, biz cəmiyyətdə vətənpərvərlik ruhunu inkişaf etdirməliyik, biz insanlarımızı düşmənə nifrət ruhunda kökləməyi bacarmalıyıq, çünki düşmən bizə nifrət püskürür və nifrət şəraitində bizi ilə qonşuluq eləyir, torpaqlarımızı işğal etməklə öz qonşuluğunu həyata keçirir. Biz bu cür yaşamağa layiq millət deyilik. Ona görə də mən millətimə qisas almağa arzu eləyirəm, mən millətimə bu qisas nəticəsində qələbəni arzu edirəm və bayrağımızın Şuşada dalğalanmasını arzu edirəm. İnşallah o günü biz görəcəyik hamımız. Bu ümidlə də, bu arzu ilə də sizinlə vidalaşıram. Təşəkkür edirəm diqqətinizə görə.